Xaricdə yaşayan bloqerlər öz şəxsi kanalları vasitəsilə bugün 7 may 15.00 tarixində Azərbaycan xalqını öz haqlarını tələb etmək üçün meydanlara çağırıblar. Biz də Kanal 13 olaraq əhali arasında sorğu keçirdik. Xalqın bu çağırışdan xəbəri varmı? Mitingdə iştirak edəcəklərmi? Əgər edəcəklərsə, hansı sosial problemlərin işıqlandırılmasını tələb edəcəklər? Daha ətraflı video reportajda. Bu şəhərdə miting təyin olun, mitingdən xəbəriniz var mı? Xəbərimiz var. Mitingə qatılacaqsınız mı? Mitingə qatılma deyən yerdə yox, qatılmaram. Ancaq xalqlara bu mitingdə xalqa lazımdır. Ona görə ki, bugünkü gündə ölkədə bağlaşma günbəgün artıq, qazıyara olmayan işgəncələ verir, şəhid ayılara hörmətsizlik olur. Ölkədə günbəgün sosial problem başdan aşağı qalxır, qeymətlə qalxır. Ona görə ki, bugünkü gündə kim narazıdır sadəcə, çıxsın öz sözünü desin. Təqdir eləməsin, hakimiyyətdən tələb eləsin ki, sosial problemi. Bugünkü gündə məsələn, bizim istədiyimiz hamı istədiyi nədir? Uşaq boğur. Uşaq boğunu tələb eləsin, pensiyaların yaşını tələb eləsin, sosial müavinətin qalxmağı tələb eləsin. Ona görə ki, mamul öz başlarını baş alıb ölkədə gedir. Korrupsiya, rüşvət, gündə hamımız şahidiyiz ki, gündə bir DTK, bir icra başçısını tutur, bir bələdiyyəni tutur, bir qovumu tutur. Ancaq nə qədər tutsalar da xeyri yoxdur, onlar görə ki, xeyri yoxdur. Bura var, 85%, bəlkə 99% hamısı korrupsiyaya bulaşmalardandır. Bunu dəyişmək üçün regional yolu tam şəkildə dəyişmək lazımdır. Tam şəkildə əgər dəyişməsələr xeyri yoxdur. Mümkün qədər qatılacaq. Ümumiyyətcə, bu miting hal-hazırki dönəmdə Azərbaycana lazımdırmı və tələblər nə olmalıdır mitingdə? Tələblər mövcud vəziyyətlə bağlı olmalıdır hər halda. Yəni, sosial problemlər nəzərdə tutursunuz? Yəni, düşünürsünüz ki, miting lazımlı bir şeydir? Əgər vəziyyət elə gətirirsə, əlbəttə lazımdır. Qardaş, mən... Yox. Həll olunması üçün insanlar tələb etməlidir. Bizə də aiddir. Bizə aiddir. Yəni, ölkədə hər şey normaldır. Hər şey, yaşayırıqdan gələcək ölkədən, gələcək aşağılarım. Mənim Milli Şura və Xalq Cəbhəsindən başqa, heç bir mitingə getirdim. Hə, yəni düşünürsünüz ki, Milli Şura ilə Xalq Cəbhəsi təşkil edirsə, gedərsiniz o mitingdə. Real müxalifət olaraq Milli Şura Xalq Cəbhəsi Əlibə Kərimdir. Yəni, yoxsa Qabildir, yoxsa nə bilim, digərlərdir. İlqardır, Turaldır, bunlar hamısı hökumətin digər simalarıdır. Mən haqqımı tələb edirəm, məsəl üçün. Mən haqqımı tələb etmək üçün çıxmamış, amma çıxan təmin. Yəni, düşünürsünüz ki, insanlar çıxıb haqqını tələb etməlidir. Bu dəqiqə elədiyi zaman olan ki, necə deyim, heç kim tanışa bilmir. Səbəb nədir bundan? İnsanlar niyə zəifləs edirlər? Qorxurlar. Çox ilacı, dövləti gözəl dövlətdir. Bizim dövlətimiz dövlət yoxdur. Bəs vətəndaşlarının sosial problemi ölkədə necədir? Çox yaxşıdır, çox yaxşıdır, valla. Üzərənin cəmatı çox yaxşı, çox yaxşı. Sağ olsun prezidentimiz, qayğı göstərir. Hər an xalqın yanındadır. Mənim yaxşılarım, mitik olur, kəndlər gedir. Cəmat arzıqda bir az dəziyyət çəkir, arzıqda işin arzıqda. Dəmə ona görə, başqa problemi yoxdur. Hər şey bolluqdur, yoxsa... İşsizliyi arzıqdır. Çox zəifdir.